Ammiyə salamu aleykum dostlar, sizden Johnny ve bu günleri dedim kanalımızda maraqlı bir fragment olsun. Məncə inanıram ki maraqlı bir fragment de devamın KF'de mi uğraşdım. Maraqlı bir konseptimiz olsun. Bu belki de ilk konsept ki belə elimde tripod tutunan böyle düşüş kimi gəzirəm qırağda insanlar mənə bax, mən biraz utanırım da böyle şeylerde. Ama yine de yani YouTube'da bu bizim işimizdir ve biz elimizden gelen eləməyə çalışırıq. İlk növbədə də onu bildirmək istəyirəm ki, hava bu günləri Moskvada havadır. 0 dərəcədir. Nə mənfidir, nə istidir. Belə deyək. Amma biz qalın kurtkamızı geyinmişik, xalaşka kimi. Və bu günləri mikrofonumuzla test edirik küləyə qarşı olduğunu. Çünki mən bilmirəm, aha buna bax. Və arxadan xuliqanlıq edir. Bax, tullam təpi ilə qoyam uçan tekmə tüklər demişkən, onda ağıl başına gələcək. Elə bir kimi bir bua girlər kimiyəm də. Uşağım tanımıram, qoy başlayacağım. Neyse, zarafat edirəm. Məncə küləyin səsi gələcək. Çünki uşaqlar, mənim mikrofonumda gördüyünüz kimi burada paduşka yoxdur, yəni səs saxlayan, yəni küləyin səsini saxlayan. Bu kimi deməyə yığır bile. Neyse uşaqlar, biz söhbət eləyəli gəldik çatdıq marketə, Perekrostka. Mən daha çox düzdür Pisoriçkadan ya da Magnitdən alış-veriş edirəm. Amma bu səfər dedim Perekrostka girə. Elə də böyük market deyil, prosto burada bəzi Azərbaycan məhsulları var, bizim Tarvada Azərbaycan Coca-Colası. Mən düz 9 aydır ki buradayım və Azərbaycan kolasını tapmaq çox çətindir. Niyə məsəl Azərbaycan kolası, niyə xarici kola yox? Çünki uşaqlar, həqiqətən də, yəni bilmirəm, bəlkə mən Azərbaycan öyrəşmişəm daha da, amma çox dadlı gəlir mənə. İnşallah baxaq ki, ümumiyyətlə mühafizəsi bizə nəsə ilişməyəcək, çünki ilişə bilməz. Çünki, necə deyim, yəni abşusun yerdə siz istədiyiniz kimi video çəkə bilərsiniz, belə bir şey deyim. Və indi isə götürür uşaqlar, gedir alış-veriş eləməyimizə. Arxadan baxır mənə. Deyə açıqlı. Rus oxşamır. Yəqin Uzbek zatdır, belə deyim. Deməli, ilk növbədə gedirik Azərbaycan məhsulunu sizə göstərmək. Çünki mən bir dəfə bura girmişdim və Azərbaycan məhsulu var idi burada. Cəmi bir dəfə girmişəm bura, yəni. Bu ikinci səfərdir girməyim. Deməli, gəlin sizə birinci Azərbaycan kolasını göstərək. Ama çox pişirdim yerə. Bir dəqiqə gözlə. Videonu bircə dəqiqə saxlayırıq. Video vaxtıdır. Gözlə də bir dəqiqə. Martin Casino şəbəkəsinə aid olan Sempoy.net-də siz də mənim kimi bax bu qədər qazanmaq istəyirsinizsə 218 min rubl qardaş. Bayaqları çıxartmışam. Özü də momentalni kart hesabıma gəldi. Ona görə də bu gündən nastroyenie bomba da başa düşsən. Bir dənə yaxınlaşdır bura. 218 min rubl 4006 manat pul eləyir. Bax bu dəqiqə 4006 manat pulu çıxartmışam qardaş Sempoy.net-dən. Sən də mənim kimi qazanmaq istəyirsənsə və kazino həvəskarısansə bir dənə videonun altındakı linkə tıklayırsan, keçirsən, pulu vurursan, sıraca hesaba düşür. Ondan sonra qardaş, mənim kimi patlat keçsin, fərqi yoxdur Dubaydasan, Azərbaycana, Moskvada. İstənilən kart hesabına pulu göndərlər. Ona görə də keçin qazanın. Əl dostlar, bu Azərbaycan kolasıdır. Rusiyada çox çətin tapılır. Yəni burada qiyməti 134 rubldur. Çünki burada kola yoxdur, uşaq var. Kola yoxdur. Birinci biz kolamızı qoyuruq bura. 2 dənə kola. Kola biraz bahadır. Çünki Azərbaycandan gəlir. Bu da bizim səbətimiz. Alış-verişi davam. Perekrostkan pulsuz reklamı. Düzdür, ehtiyacı yoxdur reklama. Yenə də gedirik. Gəldik, çatdıq. Yenə Azərbaycan məhsulu. Bizim tarva. Ajyar salatı. Ajyar salatına davam. Mən heç Azərbaycanda bunu görməmişəm. Deməli, təyin bizim tarva. Sroku nədir? Aha, 23-cü ilin istehsalı 25-ə kimi var. Bilmirəm, siz görürsünüz ya, yox. Made in Azerbaycan. Qaqaş, bu hər yanda olmalıdır, bilet. Bu nədir elə? Bunu test edir uşaqlar evdə. Deməli, getdik. Gedirik makaron almağa. Deməli, bugünkü vlogum istədim ki, yəni vlog da yox, yəni belə deyim də. Prosta magazindən alış-veriş eləməyimi göstərmək ki, yəni Rusiyada yaşamaq çətindir ya yox. Burada bunu sizə deyim, onsuz bir çox Azərbaycanlı var Rusiyada olub. Prosto indi son vaxtlar ucu çoxsu Rusiyadan qayıdıb öz vətənlərinə. Onu demək istəyirəm ki, Rusiyada qiymət artımı bir balaca var, amma bu demək deyil ki, yəni maaşlar düşüb də. Burada maaşlar ortalama Moskvada 70-80 mindir, minimal. Bu minimal 70-80 min. O da marketlərdə. Prosto yəni malları seçirsən, o magazində necədir? Bizdə məsələn marketlərdə var. Məhsulları yerləşdirməkdə. Prosto məsələn bu südləri düzmək falan 350-400 manat. Burada 1000
1000 neçəyə gəlib çıxır? 1800 azdır. Prosta bir şey var ki, vergi, nə bilim, evin kirası biraz bahadır. Ona görə də kira tapmaq biraz çətindir. Özü Azərbaycan vətəndaşlarının vəbşi çətindir burada. Dəhşət çətinləşdiriblər ev kirasını. Deməli, bir dənə spagetti götürək. Burada belə deyim, spagettilərin qiymətlərini göstərim sizə. Elə də baha deyil. Elə də baha deyil, amma mən əslində ən çox Barilla istifadə edirik. Onun biraz qiyməti bahadır. Deməli, uşaqlar, baxın, bu spagetti 109 rubl, 104 rubl. Sonra 59 rubl bunlardır. 13 rubl vəbşi budur. Bu, Krasnaya cena deyəkən ucuz olan. Biz Barilla götürəcəyik, bir dənə qalıbdır. 319 rubl. Aha, Barilla spagettimizi də götürək. Qoyaq karizinaya, bilə əyildi şey. Tripodumuz. Bir də onu deyim ki, Moskvada çox rahatdır. Yəni, girib hər hansısa bir molda video çəkmək, marketlərdə girib video çəkmək. Burada bir qanun var ki, siz girib, nə bilim, tualetdə kimsə çəkə bilmərsiniz. Razivalkada, ya nə bilim, baseyn falan yerlərində de insanlar hansı ki, yarı açıq geyimdə olur. O cür çəkilişlərə icazə yoxdur. Amma belə marketdə girib, yəni rahat şəkildə sən videoyu da çəkə bilərsən, girib molda da rahat şəkildə video çəkə bilərsən. Bəzi mollar var, o heç axranlar qaydaları bilmirlər, yaxınlaşırlar ki, abilə et, burada sən video çəkənməzsən. Onu da qoyub götbaş edirsən, başa düşür ki, yox, çəkmək olurmuş həqiqətdən. Yəni orada fakt, sən hər hansısa bir qanunsuz bir hərəkət eləmirsən. Nəysə, indi gedə bir dənə sokumuzu götürək. Lyubimoy uşağı var, Lyubimoy ba. Biz bunun daha çox qarışığını içirik, amma qarışığı yoxdur. Qiyməti 94 rubldur, o da gəlir 1 manat 70 qəpik, 75 qəpik, belə şey gəlir, çıxır. Bir dənə də bundan götürək, onsuz da 2 dənə kola götürmüşük, kolamız bəsdir. Haa, bir də Red Bull. Red Bullsuz olmaz. Red Bullumuz ardadır, Red Bullumuz buradadır. Kar, mən Red Bull xəstəsiyəm. Bir dənə Red Bull götürək. 119 rubl, 2 manat 5 qəpik falan, belə eləyir. Yəni, çox ucuzdur. Yəni, biri var 3 manat neçə qəpik alasan, biri də var 2 manat neçə qəpik, 1 manat qabağa düşəsən, hələ ki bunlardır, amma biz bunu ağzına kimi dolduracaq, mən belə başa düşürəm. Çünki zakazlarımız dəhşət çoxdur. Deməli, ən vacib şeylərdən biri yadımdan çıxmışdı az qala, qatıq. Burada bir çoxsu bilmir, Rusiyada qalanları, mənim bir dostum var, burada 4 illi qalır. Deyir ki, mən qatıq tapa bilmirəm, amma mən bura düşən ki, mən qatığı tapdım, deyirəm, amma sən belə errorsan. Burada deməli, qatığın adı Maçundur, Maçun. Onu da gürcülərindir, bir də var Maçoni, o ermənilərindir. Deməli, biz gedirik, baxın, burada olmalıdır. Deməli, qatığımız. Aha, deyə, qatığımız var, Maçoni, hə. Burada qatıq Maçoni gedir. Deməli, göstərim sizə Maçonini. Kim bilmirsə, yəni Rusiyada yaşayır, onlara bir köməkliyimiz dəysin. Çünki indi daha çox Moskva gələnir gənclərdir, qız xəstələr. Ay, bülya, siz, Bax. Bu, Maçoni, alam dəydi, xaladelini qırdıq elədi. Maçoni, bax, bu qatıqdır. İndi bunun srokuna baxaq, ala, birdən xarabzada var. Yox, təzədir, nə olur? Hə, vəsiyo. Ala, yox, yox. Bunun srok keçib, gözlə. Gözlə bir dənə. Ha, deməli, yox, qaqaş, sroku keçmir. Prosta mənim məlliməm. İndi bu dəqiqə, həqiqətdə mən məlliməm sözünü dəstəklədim. Deməli, burada yazıb 0203, yəni 2 martda istehsal olunub, 23 marta kimi bu, yəni keçərlidir. Məllimə burada mənə deyirdi, deyirdi ki, böyüyüb eşşəyə olasın, həqiqətində məllimə görsən necə eşşəyəm? Ay, belə, sındırmışam səni, neysə. Deməli, sonra nə? Hə, mərci, bizə mərci lazımdır. Deməli, mərci, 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 harada sanayi mərci? Mərci hanı? Deməli, bunu da deyim, burada belə bir sup üçün falan, baxın, qarışıq, nə deyirlər bunlara, nə bilim, nə mərcidir, düyüdür, belə şeylər də qarışıq hazır. Yəni, sup pişirə bilərsiniz, belə şeylər var. Bu da mərcimiz, mərcimiz anava bizim, incə mərci kənədi, Çikevica Persitska, qiyməti 179 rubl, 3 manat, neçə qram da var. Neçə qramdır, amma qramı ana. Nəyəsə də, bunu da götürək. Ataq bura, yavaş-yavaş karizinamız dolacaq. Deməli, mənə düyü lazımdır, basmati. Prosta basmati düyü tapılmır nəsə. Basmati düyü yoxdur. Basmati düyündə şah var, mən bu günləri tavuq pilav yemək istəyirəm. Ona görə də
Basmati düyü axtarırıq. Bəlkə siz görürsünüz burada basmati. Neto ba, neto bilet. Biz gedirik. Bayaqları yadımdan çıxıbdı. Bizim gündəli yediyimiz makaron. Prosto bunun yenə barillası yoxdur. Barilla biraz bahalı. Cəhənnəm. Yoxdur. Makfasını götürək bunun. Bu dat dışı yoxdur. 59 rubl. İnşallah bəyənərik. Sonra deməli gedirik. Krivetka uşaqlar. Onunla krivetka gedər bu. İndi bu günlə krivetka basmaq istəyirəm. Krivetka yeyim. We are not alone. They are among us. As the skies light up, they believe we are blissfully unaware. But this activity by non-human extraterrestrial technology is capturing the attention of humans. Baxacaq uşaq var sizin aktivliyinizə. Əgər bu videoya istədiyimiz dərəcədə like gəlsə, yəni hardasa 4000, 5000 like istəyirdi sizdən. Əgər 5000 bəyənmə gəlsə bu videoya, onda bu cür videolar çəkməyə davam edəcəm. Nəinki Rusiyanın Moskva şəhərində bir çox şəhərlər yox, daha ölkələr. Yəni bildiyiniz kimi Kitay Rusiyaya çox yaxındır. Ola bilər ki, Kitaya da getdim. O da hər bir şey sizin əlinizdədir. Çünki siz mənim videolarımı izləyəndə mən daha çox motivasiya alıram. Mən daha çox motivasiya alıramsa, mən daha tez-tez videolar çəkirəm və daha da maraqlı videolar çəkməyə davam edəcəm. Yəni, bu gün istədim bu cür bir video çəkim, dedim, baxım, görüm hələ. Bəlkə bu cür videolar istəyir mənim abunəçilərim. Çünki mənim abunəçilərimin çox hissəsi böyük yaşlılardır. Yəni, mən orada girib analitikadan baxıram, 18 yaşdan böyüklər mənim kanalımı daha çox izləyirlər. Ona görə də sizdən indən də elə xahiş edirəm, videoya like qoyursunuz, kanala abunə olursunuz, bir dənə komment partladırsınız. Videolarımıza dəhşət çoxlu bəyənmə gəlir, izlənmə də gəlir. Amma kommentin baxırsan 100 komment, 200 komment. Yəni, kommentdə bildirməyi yaddan çıxartın inşallah. Sizin komment bildirməyi bildirməyi... Nəsə, sizin komment bildirməyiniz, yəni mənim kanalıma böyük bir plusu var. Nəsə, çox danışdım, evə gedib döyülməyək, nə alacaqdıq sonra? Deməli, bunları aldıq, düzdür. Deməli, bu da balıq var, belə. Çox ucuzdur. 649 rubl, 749, 99 bilet. Yəni, 16 manat falan. Bu nə balıqdır? Mənim balıqlarda yenə də başım çıxmır. Dorado tuşka. Bu deyəsən, nə bilim, qırmızı balıqdır, qızıl balıqdır, nədə odur? Bu da svinina var, uşaq var. Bu donuz ətidir, belə. Donuz sevənlər. Buradasınız. Aha, deməli, bir şey də göstərmək istəyirəm. Hansı ki, çox vaxt ac qarına mən bunu içirəm. İmmunelli. Yəni, güya immunitet şeydir. Yoğurtudur. Kitisi də var, böyüklər üçün də var. Deməli, 4 dənə də bundan götürək. Zemlənikalı. 4 dənə immunelli. Bunu da götürdük. Sonra qaldı, deməli, evə noxud almalıydıq. Bir də ris basmasını tava bilmədim, nəhayib ki. İstəyərdim ris basmati də alım, amma yox idi. Deməli, sonra nə? Deməli, uşaq, bəyəkdən ağıma gəlmir. Karzinaya belə qoyum, getdiyi də yəni. İnşallah telefon düşməz. Düşsə bir abırçıq olacaq. Ekran biraz tərpənməkdir. Ama... Deməli, getdi. Deməli, kərə yağımız... Gedək kərə yağımız. Eco Milk Sleeve üçün. 179 rubl. Bu da 3 manat neçə çəkəmək. Böyle. Bunu da götürək. Deməli uşaqlar, bu mənim aldığım şeylərdir. Hələ ki kassada gözləyirəm. Baxaq görüm nə qədər eləyəcək bunların hamısı. Gözləyir elə ki. Deməli uşaqlar, gəldik çatdıq evə. Bir dənə qarşılaşdırma elədim. Öz beynimdə təxmin olaraq ki. Yəni, bu qədər şeyə 49 manat 50 qəpi falan elədi, 2660 rubl. Bunun da belə çox olmağının səbəbi birincisi odur ki, deməli, mən krivetkanı hər gün yemirəm, bu krivetkanınızdır. Bir də Azərbaycan kolası 2-dən almışam, burada Azərbaycan kolası çox çətin tapılır deyə qiyməti biraz bax olur. Bir də ki, Azərbaycan məhsullarından bir dənə bizim tarla aldım,
Bu da biraz bahaydı diye ona göre böyle çok tuttu. Bir tane bu Barilla makaronumuz yani. Bu en bahalı makaronlardan biriydi. Biz daha çok bahalı makaronlar yiyebiliriz. Yani ucuz şeyler Nito'da da biraz. Ama böyle bir şey diyeyim. Bu kadar şeyi biz Piçoruçka'dan da alabilirdi. O da yerde 1500 rubl zaten. Yani çok fark gelir bazı magazinlerden. Prosto bu günler istedim. Mən gedim Perikrostik'da sizin için çekeyim. Yani məncə elə də baha olmadı. Çünkü yani dediğim kimi burada en bahalı şeylerden olan biri kova vardı. Bu bizim tarladı. Bir de xiyardı. Ha. Burada tərəvəz çok bahadır. Tərəvəz yani yemek biraz. Yani kim tərəvəz yiyorsa burada Ali Qarxdı. Eti yiyen yok. Burada tərəvəz yiyen biraz varlı sayılır. Neyse bugünkü videomuz bu kadardı. Özünüzle karşılaştırma eləyirsiniz. Çox elədi ya yox. Videonu like edib kanala abone olmayı yaddan çıxartmayın. Öpürəm sizi. Özünüzle yaxşı baxın. Sağ olun.